Mende olan məlumata göre bugün Ermənistan Müdafiə Nazirliyinin nümayəndələri Rusiyada danışıqlar aparırlar bəzi müəssisələrlə. Çünki biraz əvvəl də qeyd elədiyim kimi Sovet-Rus standartları onları başqa istiqamətdə satın almalar həyata keçirməsinə imkan vermir. Yəni, yəni deyək ki, M16 və yaxud da M5 avtomatları kütləvi şəkildə Ermənistan ordusunun silahlanmasına istifadə edilmədiyinə görə onlar 5-56 çaplı mərmini, patronun almalarına ehtiyac yoxdur. Məcburlar 7-62-39 alsınlar və yaxud da 5-45 alsınlar, Sovet standartını alsınlar. Bu baxımdan Ermənistanın nümayəndələri Rusiyada bugün danışıqlar aparır istehsalat məsələlərindən, zavodlarla. Amma Rusiya təbii ki, məhdudiyyətlər qoyub. Mən sizə bir faktı deyim. Təsəvvür edin ki, Rusiya gömrüyü hətta hərbi təyinatlı avtomobillərdə, maşınlarda istifadə olunan təkərlərin ölkədən çıxışına məhdudiyyət qoyub. Ki bu təkərlər aparlar Ukraynada KAMAZ-ın, MAZ-ın üstünə qoyularaq istifadə oluna bilər. Hətta buna məhdudiyyət qoyulub. Hətta xam mala məhdudiyyət qoyulub. Yəni gilizin, mərmi üçün gilizin, başlığın, çəyirdəyin istehsal olunacaq hissələrinin də o mərminin deyək ki, monoblokun istehsal olunan hissələri üçün lazım olan xam mala belə məhdudiyyət qoyulub. Yəni sanksiyalar tətbiq edir. Türkiyənin artıq 20-yə yaxın şirkəti Rusiya tərəfindən sanksiyaya məruz qalıb. Çünki Türkiyə həmin şirkətlər Rusiyadan müxtəlif hərbi təyinatlı və yaxud da ikili təyinatlı məhsulları alaraq Qərbə, Avropaya, Bolqarıstan üzərindən, Rumuniya üzərindən Avropaya, Qərbə satıblar, oradan da həmin məhsullar Ukrayna üçün istifadə olunub. 20-yə yaxın şirkətə, Türkiyənin 20-yə yaxın şirkətində sanksiya tətbiq olunub. Bolqarıstanın Arsenal zavoduna, Arsenal böyük bir konserindir, holdingdir, hərbi təyinatlı, mərmi, avtomat və digər məhsullar istehsal edir. Onlara Rusiya həmin şirkətlərə, Arsenala sanksiya tətbiq edib, embargo qoyub. Rusiyadan mal satıla bilməz. Hətta son istifadəçi sənəddə təqdim edirlər və tələb olunur ki, məsəl üçün, filan-filan ölkələrə siyahı təqdim olunur. Bu ölkələr, bu şirkətlər üzərindən heç bir satın alma, təkrar idxal prosesi həyata keçirilə bilməz. Söhbət bundan gedir. Söhbət ondan gedir ki, bəzən belə bir fikir formalaşdırılır ki, bütün sanksiyalar Rusiyaya qarşıdır. Xeyr, Rusiyanın da sanksiyaları var. Rusiyanın embargoları var. Bugün Avropa Rusiyanın sanksiyalarından və embargolarından artıq çox çətin bir vəziyyətə düşür.